Aprelin 4-də Şabranda keçirilən işgüzar forum çərçivəsində Quba Xaçmaz İqtisadi rayonunda fəaliyyət göstərən 36 sahibkara 1,3 milyon manatdan çox güzəşli kredit verilib. Verilən kreditlər əsasən heyvandarlıq, bağçılıq, süd emalı və ət kəsimi, bal istehsalı və qablaşdırılması və başqa sahələrin inkişafına yönəldiləcək. Bu kreditlərin reallaşdırılması hesabına 200-dən çox iş yerinin açılması mümkün olacaq. İqtisadiyyat Nazirliyinin Sahibkarlığın İnkişafı Fondunun İdarə Heyətinin sədri Mavini Samir Hümbətov sahibkarların investisiya layihələrinin güzəşli qaydada maliyyələşdirilməsi vəziyyəti barədə məlumat verərək bildirib ki, bu ilin birinci rübündə 143 sahibkarın ümumi dəyəri 84,5 milyon manat investisiya layihələrinin maliyyələşdirilməsinə 22,3 milyon manat güzəşli kredit verilib. Sevda Cəfərova, İlxan Yusifli, Nail Babayev, Azərtac, Şabran.